tedbir yaptılar. Her birimizi salamlıyoruz. Bugün Mingəçevirin igid qəhrəmanlarından, şəhid oğullarından, Tural Əmiroğlu Orucoğlu adına xatirə bulağının açılışına görüşmüşük. Bir qədər sizi gözlətdiyi haqqınızı hallayın. Şəhidlərimiz ki, onsuz o əziyyət çəkiblər, o döyüşlərdə canlarını qurban verirlər. Mənə elə gəlir ki, şəhidlərə görə biz də bir qədər əziyyət çəksək, heç onların əvəzini verə bilmərik. Allah hər birinizdən razı olsun ki, gəlmişsiniz buradan bu məclisdə iştirak edirsiniz. Allahdan torpaqlarımızın uğrunda canından keçən bütün şəhidlərimizə rəhmət diləyirik. Onlar ən uca zirvədədirlər, Rəblərinin yanındadırlar, cənnətdədirlər. Allah inşallah əzizlərinə səbir versin. Bura dəyərli şəhid anıları, şəhid ataları, şəhid əzizləri, qazilərimiz cəm olublar. Allah inşallah sizləri şəhidlərlə birgə cənnətində qonşu eləsin. Bu bulağın ərsəyə gəlməsində əziyyət çəkən Allahdan hər kəs ki, bu işdə maddi mənəvə əziyyət çəkib, Allahdan arzuluyuruq ki, onun mükafatını özü versin. Şəhidlər ölməz deyirlər, onları ölümsüzlüyə aparan məsələlərdən biri də budur ki, dünyada onlara qiymət verilsin və şəhid abidələri, şəhid bulaqları bunları bir vasitədir. Hər kəs ki, gəlsə buradan su içsə, elə rəhmət oxusa, həm elə bu bulağı inşa elətdirənə, həm şəhidin ruhunun şad olmasına səbəbkar olar. Mən əvvəlcə sözü şəhidimizin atası 1-ci Qarabağ müharibəsi zamanında döyüşlərdə yaralanıb qazi olmuş Əmir dayıya vermək istəyirəm. Hər birinizə salam olsun. Yenə bir daha sizi alqışlayıram. Allah canınızı sağ eləsin. Bütün şəhid analarını və bunu şəhidlər xiyabanında da bizim həmişə başınızı bildirir. Siz çünki qəhrəman olmalısınız. Allah canınızı sağ eləsin. Siz həyatda ən gözəl hər adama, hər anıya da qismət olunur. Vətəni qorumaq, torpağı qorumaq, eli obanı qorumaq hər oğulun işi deyil. Anam, bugün də sizin bütün şəhid analarına, şəhid atalarına, hamısına da öz təşəkkürümü bildirirəm. Allah sizə can sağlığı arz edirəm. Allah balalarınıza rəhmət eləsin. Yerləri behişt olsun. Vüsal müəllimində mən bu təşkilatçıqda, bu bulanın səbəbində də Vüsal müəllimin böyük bir hörməti, əməyi olub hər cürə. Allah bunu bizim üstümüzdən əksik eləməsin, bu bizi Mingəçevirin. Mən oğluma görə demirəm, həqiqi mənada da tərifləmək olmasın. Vüsal müəllim bütün şəhid, Qarabağ əllərinin hamısının ailəsinə də əl tutur. Allah bəzi o bizim məmurlarımız, Allah bu Vüsal kimi eləsin. Vüsal hələ kəsib belə götürək, bir dənə elə vəzifədə yox. Bir şey yox, ancaq bütün şəhid ailələrinə, kəsib insanlara, imkansız insanlara, mən neçə aydır burada görürəm ki, Vüsal burada nə qədər insanlara çörək verir, işlə təmin edir. Allah bunu bizə çox görməsin. Allah Azərbaycanımızda belə oğulları bizə çox eləsin. Ay Vüsal müəllim, sizə də böyük minnətdarımı bildirirəm. Allah canını sağ edəsin, səni qadan alıb. Sən bizim cəmatımızın fəxrisən. Allah səni var edəsin. Amin, amin. Kəlmə verəsiz deyəm. Mənim də hazırdır həmin. Əvvəl canınızı salamlayıram. Allah hamımızdan razı olsun belə bir tədbirdə iştirak edəcəyiniz üçün. Tək bizim yox, hamımızdan bütün Azərbaycanımızdan borcumuzdur ki, şəhidlərdə, Qarabağ qazilərinin hamısının yanında durar. Onlar bizim hamısı fəxrimizdir, bizim bunun üçün ayaq üstə durmaqlarımızın əsas səbəblərindəndir. Allah dövlətimizi, Ali Başkomandanımızı, millətimizi qorusun, şəhidlərimizə Allah sağa qəngəndir, rəhmət eləsin, qazilərimizə Allah kömək olsun. Çox sağ olun, təşəkkür edirəm hamınıza. Var olun. Nurda sizin komandasının uşaqları şehir demək istəyir. Yaxınlaşın.
2914 şehit. Kudayar sesinde vatan sözü söz. Qarabağ uğrunda tekli şehit yok. Hem de Qarabağın artık özü söz. Önünde dip söküp baş eğdik biz. Can verip can verdiyiz taşa, torpağa. İndi ürəklərdir senin vatanin. Döndün köllərdə enməz bayrağa. Diyor mu? Kimin var gelsin? Pehtendi. Vatan ne alınar, ne de satılmaz. Biz bizim olanı almışız geri. Ordunun savaşı, hakkın zaferi, gelebe mübarek yurdun askeri. Allah korusun. Burada kan iştirak ediyor. Namık Ali Bey iştirak ediyor. Kaziler iştirak ediyor. Abdullah buradadır. İnşallah söz demek isteyenler. Gazilerimizden kimler varsa söylüyorlar. Tamam efendim gel. Allah bütün şehitlerimize rahmet eylesin. Her zaman dediğimiz için. Biz son məlumatı çəkdiyimizi bildiririk, bildirik qulağın hər şeyə gəlməsində. Bizim yetirdik gənc qaziləri olaraq daim bizə maddi və mənəvi dəstək göstərdiyinə görə gənc qazilər istimadiliyyazından minnətdarımızı bildiririk son məlumə. Sual qardaşımızın qulağın açılışına gəlmişik, bir yaxşı şəhətlə xəyabana dedim. O bizim döyüş yoldaşımızdır, qəhrəman iqid qardaşımızdır. Timsalında Tural'ın bütün şehitlerin Allah'a rahmet edildiği karşılarında başarılı şehit analarının Allah yerde kalan gazilerimize korusun, devletimizi, halkımızı korusun inşallah. Afgan veteran cəmiyyətinin sədri Elşən müəllim buradadır. Birisi kəlmədə ilə Elşən müəllim. Bir oradan deyəm. Çok sağ olun. Ben de özlerimin nəhsalını bilmədən çok böyle güzel bir kolak titredir şehirlerin kayrısına kalır. Ümumiyyətlə bu salınalım hamın kayrısına kalır. Ben bunun nəhsalını kolak çok güzel bir iş görürüm. Əmir Allah rəhmət eləsin oğlanın. Səmi şehirlerin Allah rəhmət eləsin. Hamımız başımızın fikir var. Çünkü onlar vətən uğruna canlarını tadı edirik. Onlar ruhən bizim həmişə qəlbində gəlir. Biz mənim manamı sayıyorum. Allah rəhmət eləsin. Ha, inşallah şehit analarını ben davet etmek istiyorum. Şehit Tural'ın da anasını şehit analara açılış eylesinler inşallah. Analar yakın olun. Anası size yakınlaşın da. Temmuz'un anası siz şehit anası. Yok gelin gelin şehit anası. Amin. Allahümme salli ala Muhammedin ve ali Muhammed. Allahümme hfirlil mu'minine vel mu'minat vel muslimine vel muslimat el ahyai minhum vel amvat tabi beynena ve beynahum bil khayrat inneke mucibun da'avat inneke ala kulli şeyin qadir ve bil fatiha. Bismillahirrahmanirrahim. Elhamdülillahi rabbil alemin. الرحمن الرحيم مالك يوم الدين إياك نعبد وإياك نستعين اهدنا الصراط المستقيم صراط الذين أنعمت عليهم غير المغضوب عليهم ولا الضالين. بسم الله الرحمن الرحيم. قل هو الله أحد الله الصمد لم يلد ولم يولد ولم يكن له كفوا أحد. الله أكبر. الله أكبر. Thank you.
Sot sulamayın, teze buruyorsun. Allah her birinizden razı olsun. Şehit ve gazi evlatlarına hediyeler təqdim olunacak. Yani evlatlar için, mektepler için, körpeler için. Allah kabul etsin inşallah. Yine de qeyd edirik. Her kim ki bu bulağın ərsəyə gelmesinde xidmət edib, Allah ali dərəcədə qəbul etsin inşallah. Amin, amin. Allah köməyiniz olsun.